90 gündə həbsinə etiraz olaraq aclıq aksiyası edən alim Fazil Qasımov hər an həyatını itirə bilər. Bunu hüquq müdafiəçisi Rüfət Səfərov deyir və əlavə edir ki, Qasımovun çəkisi 35 kilograma düşüb. Onun barəsində faciəvi xəbəri hər an mən sizə verə bilərəm. Belə bir mövsümdə Fazil Qasımov qış paltarları geyinir, qurtqa, gödəkcə, badalaska titriyir. Suyu belə içmək çətinliyi çəkirik, çünki adam əsir titriyir. Fazil Qasımov səhhəti pisləşəndən sonra pentensiyar xidmətin müalicə müəssisəsinə köçürülüb və məcburi qidalandırılacağı halda həyatına son verəcəyini bildirir. Əgər məcburi qidalandırmaya dair qərar verilsə, canıma qəsd edib həyatla bir dəfəli vidalaşacağam. Ölümümü tezləşdirəcəm. Mən ciddiyəm, ümid edirəm ki, bunu rəsmi dairələr nəzərə alır. Yaxınları deyirlər ki, o məhkəmələrinə və görüşlərinə əlil arabasında gətirilir, bəzən isə ümumiyyətlə gələ bilmir. Kimdir Fazil Qasımov? Fazil Qasımov qaçqın ailəsində böyüsə də 693 balının prezident təqaüdü ilə universitetə qəbul olduğunu deyir. Daha sonra təhsilini Türkiyənin İstanbul Universitetində doktorantura pilləsi üzrə davam etdirib. O, BMT-nin Gənc Liderlər proqramının məzunudur. Azərbaycanda doğulan Qasımov son illərdə Türkiyədə yaşayırdı. Ötən ilin avqustun 7-sində həmin ölkədə saxlanılaraq Azərbaycana gətirilənə qədər. Burada o, müxalif iqtisadçı alim Qubad İbadoğlu ilə cinayət əlaqəsində ittiham olunurdu. Fazil Qasımov, Qubad İbadoğlu və özünün əleyhinə ifadə verməsi üçün xeyli işgəncələrə məruz qaldığını bildirir. O deyir ki, çayına psixotrop maddələr qarışdırılıb, bundan sonra ifadəsi alınıb. Qubad İbadoğlu ilə üzləşmə zamanı ifadələrini təsdiqləmək üçün zorakılığa məruz qalıb. Cənab İlham Əliyev, sizin xəbəriniz varmı ki, Fazil Qasımov kimi müdafiəsiz, yazıq, bədbəxt, həqiqətən də zəkalı, bilikli, bu cəmiyyət və dövlət üçün yararlı və faydalı ola biləcək bir insanın başını banditizmdə, polisdə, tualetdə demək ümitaza soxub təhqir edirlər, yerdə toka verirlər, sürüyürlər, məhv edirlər. Alim özü də məhkəmə çıxışlarında dustaqların cinsi təcavüzə məruz qoyulmaqla hədələndiyini də bildirir. Hər şey burada demək olmur. Qasımov məhkəmələrində deyir ki, o Londonda Qubad İbadoğlu ilə birlikdə Azərbaycan gənclərinin təhsil fondunu təsis etdiyi üçün həbs olunub. Alim həmçinin Qubad İbadoğlu ilə birlikdə iqtisadi araşdırmalar edib. Bir ilə yaxın həbsdə olandan sonra Beynəlxalq Təzyiqlər Fonunda azadlığa buraxılan Qubad İbadoğlu Fazil Qasımova müraciət edib və aclığı dayandırmasına xahiş edib. Əzizim Fazil, sənin halın məni çox məyus və pərişan edir. Mənim səndən üzrxahlıq gözləntim yoxdur. Başımıza gətirilənlərə görə səndən və məndən üzr istənməlidir. Səndən artıq dərəcədə xahiş edirəm. Elə bugün, bu saat, bu dəqiqə məktubu oxuyan kimi aclığı dayandır. Mən əminəm ki, biz tezliklə haqq etdiyimiz azadlıqda görüşəcəyik.